Dediyin hər kəlmə, dediyin hər söz qəlbimdə ləl gövhər, incidir ana. Səni sağ tərəfdən vuran o iflic məni sol tərəfdən incidir ana. Biz bütöv bir canıq, sən sağ, mən də sol. Mən səninlə varam, getsəm hay ana. Səssizcə uzanmaq sənə yaraşmır, aç yorğun gözünü, məni duy ana. Bir ana sığalı çəkməyin üçün bu başı çiynimdə daşıyıram mən. Demə ki, balamın balaları var, hələ sənin üçün yaşayıram mən. Sən də mənim üçün dur, qalx ayağa, qoymayaq sevinsin bu zalım iflic. Yanağım arx açdı göz yaşlarıma, ana da balasını ağladarmı heç? Dur, qurbanın olum, qucaqla məni. Sıx köksünə yenə axsaç balanı, ömür karvanına il gərəkdirsə, fədadır ömrümün geri qalanı.